Daxili İşlər Nazirliyi Nəqliyyatda Baş Polis İdarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində sosial şəbəkə vasitəsilə keyfiyyətsiz, istifadəyə yararsız balıqların kürüsünü satan şəxslər müəyyən ediliblər. Daxili İşlər Nazirliyindən verilən məlumata görə əməliyyat zamanı vətəndaş Vasif Qurbanov və Əzim Ağayev saxlanılaraq polis idarəsinə gətirilib. Onlardan ümumilikdə hər birinin çəkisi 70 qram olan 32 şişə kürü aşkar edilərək götürülüb. Saxlanılan şəxslər keyfiyyətsiz kürləri qablaşdıraraq yerli və keyfiyyətli məhsul kimi vətəndaşlara müxtəlif qiymətlərə satdıqlarını etiraf ediblər. Onların bu məqsədi istifadə etdikləri obyektdən yararsız balıq məhsulları və kürlər aşkar olunaraq maddi sübut kimi götürülüb. İnstagram sosial şəbəkəsində Mayfiş Primorski balıq və kürü onlayn satış səhifəsini yaratdım. Sifariş əldə etdikdən sonra bir tanışa əlaqəyə çıxdım və 6 ədəd 70 qramlıq kürünü əldə etdim və onu bir ədədi 120 manat olmaqla qeyri-qanuni şəkildə satarkən Nəqliyyatda Baş Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanıldı. Qanunsuz ikrə satdığıma görə polislər məni tutub. 25 banka kürü mağazamızda aşkar olundu. Həmin kürlərin birini bir bankasının 80 manata satıldı. Faktla bağlı Baş İdarədə Cinayət Məcəlləsini 200.1-ci istehlakçıları aldatma və ya pis keyfiyyətli məhsul istehsal etmə və satma maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.